Aziz dostlar, bugün çərşənbələrdən biridir. Üzümüzə gələn Noruz bayramınızı da təbrik edirəm. Dünən de çok güzel gün idi. Çünkü Beynəlxalq Qadınlar Bayramıydı. Ne yaxşı ki, ildə bir dəfə də olsa bütün dünya xanımları, dünya qadınları diqqət mərkəzində olurlar. Dünən həm də gözəl gün idi, çünki bizim gözəlimiz Ruhi xanımın ad günüdür. Ruhi, mən səni təbrik edirəm. Böyük qız olasan, neçinci beləklərə çıxasan. Sənin çöhrən kimi qəlbin də çox gözəldir. Sənə xeyirxah işlərində müvəffəqiyyətlər arzu edirəm. Əziz dostlar, dünənki gün məhz Qadınlar Bayramı günü. Mənim 93-cü ildə olan bir əhvalat yadıma düşdü. Deyirlər, söz vaxtına çəkər. Elə 93-cü ilin mart aylarında bizi Amerikaya, Los Angeles və San Francisco şəhərlərinə mənim solo konsertim üçün dəvət etdilər. Əlbəttə, Azərbaycanda çox ağır günlər idi. Bizim ən gözəl torpaqlarımız artıq əldən getmişdi. Şuşa kimi, Laçın kimi. İqtisadiyyatımız bərbat gündə idi, çörək tapılmırdı. Amma biz təbii ki, musiqiçilər öz musiqimizi, mədəniyyətimizi təmsil eləməliyik. Necə ki, həkimlər, müəllimlər, hüquqşünaslar və s. hamı çalışır. Biz də öz işimizi, necə deyərlər, icra eləyirik. Dəvət etdilər və biz o ağır qadalı günlərdə Amerikaya yola düşdük. Rəhmətlik böyük musiqiçi Rafiq Babayevin rəhbərliyi altında. Çox gözəl bir konsert oldu, mənim solo konsertim. 4 saat, 5 saat məni səhnədən buraxmırdılar. Yəni, mən konserti bitirmək istəyəndə çıxırdım səhnədən alqışla yenidən məni səhnəyə qaytarırdılar. Bu da bizim musiqimizin əlbəttə ki, gücü nəticəsindədir. Salonda bütün xalqların nümayəndələri vardı, müxtəlif xalqların. O cümlədən qonşu xalqlardan həm Gürcü nümayəndələri vardı, həm erməni nümayəndələri vardı, erməni millətinə nümayəndələri vardı. Mən arzu edirəm ki, bundan sonra Qafqazda əminamanlıq bərqərar olsun. Çünki şükürlər olsun ki, biz artıq öz torpaqlarımızı geri qaytardıq, azad etdik işğaldan. Bundan sonra fikirləşirəm ki, inanıram ki, əminamanlıq bərqərar olacaq. Nə edirdim? Konsert bitdi, demək səhər oteldə mən yan otaqdan gələn 5-6 qadının, xanımın belə gülüş səsinə oyandım. Qəhqəhə ilə gülüş səslərinə oyandım və belə düşündüm ki, təsəvvür edin bizdən, 93-cü ildir, mart ayıdı, biz Azərbaycandan gəlmişik. Hər gün dərd, bəla, qan, qada, şəhidlər, çörək tapılmır, iqtisadiyyat pis gündə. Hər tərəfdən biz çox ağlar vəziyyətdə idik. Və o xanımların gülüşünü eşidəndə mən düşündüm, nə vaxt bəs bizim Azərbaycan xanımları belə qəhqəhə ilə ürəkdən güləcəklər. Belə fikirləşirəm ki, əziz dostlar, ondan sonra əlbəttə ki, üstündən bir neçə ay keçdi, biz yəni biz Azərbaycana qayıtdıq, üstündən bir neçə ay keçdi, ulu öndərimiz gəldi, iqtisadiyyatımız yavaş-yavaş rayına oturmağa başladı. Bugün isə biz ümumiyyətlə torpaqlarımızı azad etmişik işğaldan. Ona görə də artıq xanımlarımız qəhqəhə ilə ürəkdən gülsünlər, onu arzu edirəm. Şəhidlərimiz əlbəttə heç vaxt unudulmayacaq, heç 100 illər keçsə də unudulmayacaq. Bu tarixdə hər zaman olub, şəhidlər heç vaxt unudulmur, qəhrəmanlar heç vaxt unudulmur. Onların haqqında hələ filmlər çəkiləcək, dastanlar yazılacaq. Amma arzu edirəm ki, bundan sonra xanımlarımız ürəkdən gülsünlər. Necə 93-cü ildə onu niyyət eləmişdim mən Noruz bayramı ərəfəsində. Bax, indi də Noruz bayramı ərəfəsindəyik. Mən sizə ürəkdən gülüş, təbəssüm arzu edirəm, əziz xanımlarımız. Allah bizdən dərd bəlanı bundan sonra uzaq eləsin. Daha müharibə olmasın, qan tökülməsin, göz yaşları olmasın. Əmin amanlıq bərqərar olsun. Öpürəm sizi, təşəkkür edirəm. Neçə-neçə belə gözəl-gözəl bayramlara çıxaq inşallah. Pandemiyada unutmadım, o da bizdən tezliklə uzaqlaşsın. İnşallah bütün dünya bu pandemiyadan xilas olsun. O da bizim niyyətlərimizin arasında olmalıdır, təbii ki. Çox sağ olun.